Natiq bəy, görüntülər var. Dediyimiz kimi az sonra Azərbaycan prezidenti ilə Rusiya lideri bir araya gələcəklər. Artıq biz Moskvadan birbaşa görüntüləri təqdim edirik. Sizin də üzərində şərhlərinizi almaq istəyirəm. Elə görüntüləri izləyərək şərhlərimizi yavaş-yavaş təqdim edək. Az sonra bəli, artıq Azərbaycan prezidenti məkana daxil olur. Bəli, dediyimiz kimi Azərbaycan prezidenti artıq Moskvada görüş keçirmək üçün gəlib məkana və son olaraq 1-2 dəqiqə ərzində istəyərdim ki, gün ərzində bizi nələr gözləyəcək, yekun olaraq fikirlərinizi eşidək. Açığı, bundan sonra atılacaq taktika addımlar, birgə atılacaq addımlar müəyyənləşdiriləcək. Çünki Azərbaycan anlayır ki, bu kontekstdə Azərbaycana olan təziklər bütövlükdə Cənubi Qafqaz üçün gələcək perspektiv müsbət anlamda heç nə vəd etmir. Ayrıca bir şeyi unutmayaq. Bugün ABŞ zəif Ermənistan bəndindən istifadə edərək bütün Cənubi Qafqaza sirayət etmək istəyirsə, əmin olun ki, bunu əldə edəndən sonra nə edəcək? Rusiya və Türkiyəni də bütövlükdə regiondan sıxışdırıb çıxarmağa çalışacaq. Ona görə də Azərbaycan bu məsələdən çox ciddi müzakirə predmetinə çevirəcək və düşünürəm ki, bu kontekstdə bir də Gürcüstanda keçiriləcək parlament seçkiləri də strateji əhəmiyyət daşıyır. Çünki ABŞ-ın bir də digər zəif tərəfi həm də Gürcüstan məsələsidir. Ona görə də burada birgə fəaliyyət məsələləri müzakirə olunacaq. Əlbəttə ki, Azərbaycan-Ermənistan məsələsi müzakirə olunacaq və ən nəhayət Zəngəzur məsələsi də ciddi müzakirə predmeti olacaq. Və burada əsas məsələ odur ki, birgə ortaq fəaliyyət razılaşdırılacaq iki dövlət arasında. Bu da çox əhəmiyyətlidir. Niyə? Çünki təhlükəsizliyə təminat verəcək.